Qeyri-adi, nəlahətli səsinə görə xalq tərəfindən Bülbül adını alan Azərbaycan Profesional Vokal Məktəbinin banisi Murtuza Məşədi Rzaoğlu Məmmədov 22 iyun 1897-ci ildə Şuşada anadan olub. Səhnə fəaliyyətinə 1916-cı ildə başlayan Bülbül 1920-ci ildən Birləşmiş Dövlət Teatrı Opera Truppası, indiki Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti olub. ...1927-ci ildə Bakı Konservatoriyasını bitirən Bülbül, təhsilini davam etdirmək üçün dövlət xətti ilə İtaliyanın Milan şəhərinə gedir. 1931-ci ildə Milan Konservatoriyasında Dili Ponti və Rafaele Grani'nin sinifini bitirərək Bülbül vətənə dönür və Azərbaycan Dövlət Konservatoriyasında dərs deməyə başlayır. Nadir diapazona və parlaq texnikaya malik sənətkar Rigoletto, Traviata, Tosca operalarının tamaşalarında əsas partiyaları oxuyur, gözəl obrazlar yaradır. Fəaliyyətinin ilk illərində Üzeyir Hacıbəyevin Leyli və Məcnun operasında İbn Salam, Zülfüqar Hacıbəyevin Aşıq Qərib operasında isə Qərib rollarını ifa edir. Bülbül yaradıcılığı boyu Azərbaycan bəstəkarlarının bir çox mahnı və romanslarının ifaçısı və müəlliflərindən biri olub. Üzeyir Hacıbəyevin Sənsiz və Sevgili Canan, Asəf Zeynallının Ölkəm, Niyazinin Arzu, Fikrət Əmirovun Ulduz romanslarını, Xumar Oldum, Kəklik, İnnabı, Mehribanın və bir çox başqa xalq mahnıları Bülbülün ifasında böyük tamaşaçı məhəbbəti qazanıb. Şiş uclara, şiş uclara, bulutlarla döyüşlər, dağlarında SSRİ Dövlət Mükafatı Laureatı, 2 dəfə Lenin Ordeni, 2 Qırmızı Əmək Bayrağı Ordeni, İtaliyanın Garibaldi Ordeni və medallara layiq görülən dahi müğənni, vokal sahəsində musiqi tədrisi və elmi tədqiqat prosesinin zirvəsinə yüksələn ilk Azərbaycanlı professor olub. Azərbaycan profesional musiqi sənətinin inkişafı tarixində böyük rolu olan Bülbül kimi tanınan Murtuza Məmmədov 26 sentyabr 1961-ci ildə Bakı şəhərində vəfat edib.